Oktyabrın 19-unda Müsavat Partiyasının qərargahında həbsdə olan AXCB Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlının ad günü münasibəti ilə toplantı keçirilib. Toplantıda gənc fəalın ali üzvləri, media və ictimaiyyət nümayəndələri iştirak ediblər. Qeyd edək ki, AXCB Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxışlı mayın 7-sində axşam saatlarında Bakıda Elmlər Akademiyasının qarşısındakı bağda mülkü geyimli şəxslər tərəfindən saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 234.4.3 maddəsi ilə ittiham irəli sürülüb. Məhdud sahələri, hüquq müdafiəçiləri, çox sağ olun ki, dəvətimizi qəbul edirsiniz, iştirak ediyorsunuz. Orxan Baxışlını burada hamı tanıyır, hamı bilir və xüsusi bir şərti də bildirlər ki, mən səhv edəmirəmsə Orxan Baxışlı bizim siyasi məhbuslar içərisində ən gəncidir. Ola bilər ki, səhv edəyəm, çünki belə bir məlumat var ki, Elgizin də təxminlərinə yaxındır. İndi biz müəyyən edəmirik. Hər halda Elgiz və Orxan Baxışlı və Mehman. Mehman 24-25 yaşında. Onlar 24 elədilər, qiyas da 24 elədilər. Onda elə Orxan, yəqin ki, bizim siyasi məhbuslar içərisində ən gəncidir, ən sevimli aydın məsələdir ki, çox beşik siyasi məhbusumuzdur. Bu gün onun ad günüdür. Mən hər birinizə təşəkkürümü bildirirəm. Siz hər biriniz Orxanın doğmasısınız, əzizisiniz. Orxanın adını tutub gəlmişsiniz. Çox sağ olun. Ailəniz adından, Orxanın özünün adından təşəkkürümü bildirirəm. Bugün Orxan zəng vurmuşdu. Hər kəsə öz salamlarını çatdırmaq xahiş elədi. Hər il Orxanın ad günündə tort bişirirəm, yəni ənənəvi olaraq evdə qeyd eləyirdik. Bu gündə belə alındı, amma mən şadam ki, Orxan özü demişkən, doğmaları, əqidə yoldaşları, onun əzizləri elə Orxanın adını tutub gəliblər. Tortu özünün belə bişirməsini istəməklə özü haqqında hər şeyi deyib. O, özünün şəklini istəməyib orada, yaxud hər hansı bir başqa bir şey deyil. Azərbaycanın xəritəsini istəyib, dəmir barmaqlıq arasında. Bu, o deməkdir ki, Orxan cari düşünür, qlobal düşünür. O, başa düşür ki, bugünkü onun məhbusluğu təkcə bir Orxan Baxışlının məhbusluğu deyil. Əslində, yaşadığı, doğulduğu, təmsil etdiyi bir ölkənin məhbusluğudur. Cayınaqların içərisindən ağır cinayətlər kimi, bu, insan qanı ilə bəslənən bir mexanizmdən alın açıq çıxıb türmələrə gedən uğurlarımız varsa, bu millət bitməz. Azərbaycan yenə də öndədir. Azərbaycan Orxanın, Fuadın, o biri Fuadın, bizim dostumuz, ustadımız Fuad Qəhrəmanının, bizim dostumuz, sirahdaşımız Fuad Əhmətlinin, Rüfət Səfərovun, adını burada çəkə bilməyəcəyimcəsində, Zəfər bəy, məndə var idi o şəkillərin gərək hamısını burada bulaydı. Yəni, o adamların hamısı bizim qəlbimizdədir. Mən bu tədbiri təşkil edirik sizsə son dərəcə böyük minnətdarlıq edirəm. Hörmətli bəylər, məndən öncə Orxan Baxışlının doğum günündən bağlı xeyli fikirlər deyildi, təbriklər səsləndi. Təbii ki, mən bu təbriklərə qoşuram və Orxan bəyin timsalında Orxan bəyi ilk öncə mənliyə ki, dünyaya bəxş edən ananı təbrik eləmək lazımdır. Nə yaxşı bir analar var. Belə mərd, cəsarətli, ləyaqətli insanlar dünyaya gətirir, onları tərbiyələndirir və cəmiyyətə təqdim edir. Və bunun özü bir dalanı göstərir ki, Azərbaycan xalqı böyük xalqdır, potensiallı xalqdır ki, onun yaşı az olsa da Orxan kimi layiqli, dürüst, cəsarətli övladları var. Qəlmətxan, o gün olsun inşallah Fuad, o birisi məhduslarımızın evində şeyində olsunlar. Göz aydınlığına gərək, hər birimizin göz aydınlığı. Buyurun, tutun. Qərabət tükəsin, qərabət tükəsin. Günə gün olsun azadlıq tortunu kəsəsin tezliklə inşallah. Türk siyasi məhşələrimizə. Orxan bəy, Orxan bəy. Orxan adını mübarək. Adını mübarək. Hər birimizin yanımızdan.